Paytaxt Bakı, 2020-ci il, fevralın 12-si, çərşənbə günü, səhər saat 7:30. Hava nisbətən tutqundur. Kimi işə, kimi də dərsə tələsir. Qışın oğlan şağında şəhərdə həyat qaynayır. Axşam da eyni mənzərə yaşanır. Yorğun iş günündən sonra mənzil başına tələsən insanlar, hətta yolda yaşanan tıxaca baxmayaraq, xoşbəxt və pozitivdirlər. Bir neçə ay əvvəllə müqayisədə həyatımızda çox şey dəyişdi. Buna səbəb isə koronavirus pandemiyasıdır. Sərhədlər bağlanıb, gediş-gəliş dayandırılıb, məktəblər işləmir, sosial obyektlər fəaliyyət göstərmir və s. Ümumiyyətlə, COVID-19 insanların həyatına nə qatdı, həyat tərzlərində nə kimi dəyişikliklərə səbəb oldu? Bu və digər suallara cavab tapmaq üçün paytaxt sakinləri arasında sorğu keçirdik. Burada deyərdim ki, müsbətdə doğru heç nə alınmadı, heç nə görmədi. Sadəcə mart ayından bu günə qədər hal-hazırda stresdəyik deyərdim ki, yəni bu girişlərimiz, çıxışlarımız, hər yerin bağlı olmağı, yəni bu həyata ani bir məqam sərtləşdirilmə, yaşamımıza sərtləşdirilmə qoyuldu deyə, yəni bir çox adamlarda stres yaşatdı bu. Məhdudiyyətlər, bir də həyəcan hissi ki, yəni əslində mən xəstələnmişəm, karantindən də çıxmışam, işə də gedirəm, hər şey yaxşıdır. Amma məhdudiyyətlər oldu, əlbəttə ki, məktəblər birinci, mənim üçün şəxsən birinci məktəblərin təsirin dayanmağıdır ki, uşaqlar üçün bu çox, yəqin özünü göstərəcək, çətin oldu. Nə qədər onlayn dərslər də olsa, televiziya təşkil eləsə də, amma məktəb məktəbdir də hər halda. Pandemiya həyatında, bütün Azərbaycan xalqının həyatında, bütün dünyada dəyişiklik edib. Hamı da bir sıxıntı, bir sanki həbsxanadasan. Yəni, pozulub, hər şey pozulub. Yəni, öyrəşdiyim bütün gələnəklər, ənənə, hamısı pozulub. Yeni bir dönəmə düşmüsən, yeni bir hala düşmüsən, xoşa gələn şey deyil. Məktəbdən qaldım, idmandan qaldım, məşq eləmirəm, evdə bir yığıram. Uşaqlardan gəzə bilmirəm, gedə bilmirəm, məktəbdaş dostlarımı görəmirəm, darıxıram. Ümid edirik ki, koronavirusa qalib gələcəyimiz gün uzaqda deyil. Virusa qalib gəlməyin yeganə yolu isə məsuliyyətdir.